Salam dostlar, necəsiniz? Bu günləri biz Pay saytında, yəni AliExpress-dən alış-veriş etdiyimiz zaman biz burada gəlir haqqında, ümumiyyətlə Pay haqqında bütöv danışacağıq. Kimsə bilmirsə, deməli oturub ekrana yaxın otursun və diqqətlə qulaq assın. Bu ən vacib dərslərdən biridir. Nəyə görə? Çünki Pay-dən biz qeydiyyatdan keçirik, onu raşire ilə köçürdürük. Əvvəlki dərslərimdə söhbət eləmişəm və biz AliExpress-də baxdıqda hansısa bir məhsula ondan cashback əlavə edirik və bizim balansımıza belə pullar yığılır. Webmaster kimi keçmişəm. Webmaster kimi keçəndə 10 dollar aşağısı olmalıdır ki, biz kartımıza çəkə bilək və yaxud da Yandex-ə, Webmoney-əmi çəkək. Oqda danışsam və yaxud da elə belə keçmişiksə silkana, deməli biz şəxsi 20 qəpik, yəni dollarla deyirəm, olanda çəkə bilirik. Webmaster-in nəyə görə üstünlükləri var sizə deyim. Tam ki, hər hansı bir məhsulu baxırsınız, sizin YouTube kanalınız mı var, Facebook qrupunuz mu var, səhifəniz mi var və yaxud da hansısa bir məhsul sifariş eləmişsiniz, onun haqqında çəkmişsiniz, açanda paketi danışmışsınız, eləmişsiniz və yaxud onun haqqında ətraflı bir məlumat çəkirsiniz və öz sizdə olan qrupunuzda və s. yerləşdirirsiniz və alıcılar baxır, kimsə almaq istəyirsə və almaq istəyən adam da həmən o silkadan keçir məhsula, məhsul varsa deyir məhsul, göstərir həmin satıcının məhsulunu siz seçdi. Yoxdursa deyir bu məhsul artıq satışda yoxdur, yəni satıcı bunu satmayıb. Yenə də ona baxmayaraq həmin silkadan keçən adam başqa bir məhsul alsa AliExpress-dən, onda o sizin gətirdiyiniz insanlar sayılır. Belə deyə partnyorlarınız sayılır. Partnyor dedikdə biz nə nəzərdə tuturuq? Burada belə də bir şey heç nə yoxdur. Yəni bir şey ki AliExpress-də satan satıcıların çoxusu, tutalım ki, malın qiyməti 10 dollardır. Sən bunu onsuz da 10 dollara ödəyib alacaqsan onu. Yəni aşağı qiyməti 10 dollar, bunu istəyirsən ki, qanal olsun 9 dollar. Yenə də ödəyib alacaqsan. Amma sən məsələn ki, 10 dollar və yaxud da 9 dollar olduqda fərqi yoxdur ödədikdə. Onda sənin balansı tutalım ki, 50 qəpik, 40 qəpik, 1 dollar abratını məhsul paket gəlib çatanda təsdiqlənəndə sənin balansına pul oturacaq. Bu da o deməkdir ki, qəpik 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 müəyyən vaxtdan sonra görəcəksən balansında 10 dollar var, 10 dolları nə salacaqsan. Amma gəl ki, mən keçmirəm EPN-dən qeydiyyatda. Nəyimə gərəkdir mənim EPN? Nəyə inirəm mən ildə bir dəfə, nə bilim, ayda 3 dənə şey sifariş edirəm. Mən də çox az sifariş verirəm. Bir dəfə qeydiyyatdan keçmişəm, bir yığılıb 4 dollar. 4 dollar mənə ziyanlıq eləmir ki? Söhbət ondan gedir. Yəni, ekonomiya eləmək lazımdır. Necə ki bu marketlərə gedirsiniz, nəsə alış-veriş eləyəndə kart fırlar sizin üçün, o kartdan nə bilim ballar yığılır, ballara görə nəsə siz götürürsüz. Eləncə də burada sadəcə marketdən üstünlük olaraq, burada yəni üstünlük lap çoxdur, çox məbləğ yığılır. Marketdə balaca-balaca şeylər də yığılır, amma burada çox yığılır. Yəni. Söhbət ondan gedir. İndi isə biz Pay-də necə baxmaq, browser zat haqqında mən o haqda çəkmişəm, videomu yerləşdirmişəm. Online alış-veriş, yəni videonun altında sırqası olacaq bu playlistin və burada Pay Cashback-də qeydiyyat və s. hamısı burada göstərilib, üçüncü dərsdə baxa bilərsiniz. Biz isə indi ən əsası Pay-nin üstünlüklərinə və əlavə danışmadığım şeylərdən danışırıq. Deməli, sizdə Patnoska ssılqa yerinə keçirir və burada bir seçim var. Seçim nədir? Burada bir neçə dükanlar var. Fikir verin, görün nə qədər dükanlar var. Və bizim seçdiyimiz hansı dükana aiddirsə, o dükana uyğun da seçirik. Mənim seçdiyimiz, məsələn, seçdiyim Ozon dükanı zadı yox, AliExpress dükanına aiddir və AliExpress dükanını seçirəm burada. Deməli, gəlin belə eləyək. Tutalım ki, mən istəyirəm, baba, bu məhsula görə tutalım ki, baba, bu sifariş vermişəm də, baba, mən özüm üçün bu qutu, bunu sifariş vermişəm, qəşəng bir şeydir, yəni, necə deyim, super, qəşəngdir, görsədir. Redmi Note 4X-dir məndə, ona görə sifariş vermişəm. Və bura biz daxil olduqda, fikir verin, indi seçəcək kimdə 30 kilo idi, kimdə nə bilim 4 qlobaldır, yəni 4X-dir, kimdə 4X 16-lıq idi, yəni bunu seçəcək artıq barədə videolarım danışmışam. Sadəcə burada silqanı götürürsünüz, kopya eləyirsiniz, daxil olursunuz bura. Burada AliExpress seçmiş axı. Buradan silqanı start eləyirsiniz. Ondan sonra məhsulun adı, yəni
Kopya eleğisiz. Zadnaya kırışka korpusa. Alüminyum metalla. Yani burada nerede? Bunun böğrü bak gördüğümüz gibi belençek. Bu hissesi ki eğlen sesi elə bilə plastik adı. Ama qıraqları bunun o dəmir varı qızılı hissə. Bu qıraqları varı bir de bu qıraqları. Bu qıraqları hamısı metaldır, qalın metaldır, super metaldır, ləzzətlidir. Bu şəkildə görsünün kimi de super de parıldayır. Adama gəl gəl deyir. Hə. Yəni adamın da əlində telefonun bomba kimi durur. Şəxsən mənə bu ləzzət elədi. İndi isə bunu adım kopyaladık və buna ad veririk. Buna özümüz də nə istəsəz adı verə bilərsiniz. Adiyyat yoxdur. Sadəcə bir, nə bilim, nə istəsəz yaza bilərsiniz. Və burada quş işarəsi var. Yəni insanı epeyn keşbeki yollasın və yaxud da yollamasın. Sazdat patnos göz sulka vurursan, əgər quş qoymamışsan sonra belənci qalınır və aşağıda burada əmələ gəlir və bu sulkanı götürürsən, kopya eləyirsən. Kopyanı vurup kopya da eləyə bilərsən və yaxud da bunun qısaldılmış formasını da belə qoya bilərsən, iki dənə göstərib və ikisindən birini kopya eləyib yerləşdirirsən və həmin insan tutalım ki, kimdirsə baxır videonun altında həmin bu məhsula görə sılqı qoymuşsan və istəyib belənci qoy, istəyib belənci qoy, fərqi yoxdur. Yəni qısa forması istəyir, uzun forması. Vırdı daxil olacaq. Nəsə göstərdim. Yəni sizi qoyduğunuz yəni necə deyim belə bu telefon kabrosuna deyə hal-hazırda nədən söhbət gedir ona deyə. Yəni mən hər dəfə çaşdım bilmirəm o satan şey məhsulmu deyim yoxsa nə deyim. Ha. Vırdıq. Və gəlib düşür burdan. Həmin bu qoyduğunuz sizin hansı məhsul haqqındadır? Məhsul deyirəm, hansı nəsə almaq şey haqqında danışmışsa, onu da sırkasını qoymuşsunuz və o ona da gəlib düşür. Həmin səhifəyə düşür. Biraz məndə yəni kompüterdə donma getdi. Yəni ona görə üzr hesab edeyim. Gec açıldı. Gördünüz və bu insan aldıqda artıq gözüm bu adicə bir şey düşüb. Yəni bu artıq rublu zadı düzəltməyib insan. Yəni sadəcə elə belə düşüb. Prosta qeydiyyatdan keçibsə o adam. Özün üçün burada rublu zad göstəribsə. Qəbəl eləyədi. Tam ki dollarla götürək bunu. Tam ki o adam düzəldib dollarlandı. Bu heç. Dollarla. Həmən də bu ki dollarla buna göstərəcək. Yani gördüğünüz gibi düşür və seçir, insan seçim eləyir və alır. Ona görə də həm onu sizə görə bonus gəlir balansınıza, həm də o epeyindən qeydiyyatdan keçibsə ona görə də bonus gəlir balansına. Bu metodu biz bildik artıq. Bu şeyə görə də sizə bonus gələ bilər. Yəni yadda saxlayın, bundan alırsa, tam ki bunu almadı, qayıtdı getdi AliExpress-də başqa bir tavallara baxma. Yenə də belənsə sırqadan keçibsə onda qalır 30 gün ərzində, 20 gün ərzində browserında həmən ki AliExpress-i adın yazanda vuranda gəlib düşür. Yenə sizin sırqanızın altında olur o adam. Yəni ki, lüboy bir şey alsa yenə də sizə bonus varsa bonus gəlir. İndi isə gəlin belə bir şeydir. Tutalım bonus dedikdə. Bu burada məsəl üçün o insan bu qabı sifariş verəsə sizə də cashback gələcək göstərir. Yəni gözü tavar cashback və tavar aforizmizdə. Yəni var. Bu barədə artıq biz bunu bildik. Əgər burada quş qoysaydıq, sonra sazdat vursaydıq, tam quş qoyuram, sonra sazdat vururam, onda alıcı promoyna epin səhifəsinə gedəcək. Və burada tip referalını seçmək lazımdır ki, hansıdır. Bu bizə lazımdır. Çünki nəyə görə? Bunu bizə Atena Silk olacaq. Atena Silk-a privilej referaldır. Burada privilej referal biz daxil olduqda. Deməli, seçirik. Burada yazıb ki, deməli, standart, fix və smart. Standartda nədir? Həmən satıcı qeydiyyatın keçisi EPN-dən onun qazandığı 10% bizə gəlir. Tutalım ki, bax mən burada 10 dollar qazansam, 10 dolları mən çəkəcəm. Əlavə o heç. Kim ki məni bura gətirib, o 10 qəpik qazanacaq. 10% yox, 10% 1 dollar. O adam 1 dollar qazanacaq. Mən 10 dollar bura yığılanda o adam da 1 dollar olacaq. Yəni belə deyədim, o pişi deyədim. Hə. İndi fərqi yoxdur. Məndə burada 4 var.
4 dollar ki 10% 40 qəpik ucu o adam qazanıb, yəni məndən. Söhbət ondan gedmir. Söhbət ondan gedir ki, yəni biz həm özümüzə görə xeyrimizi götürürük, həm də kiməsə nəsə sifariş vermək istəsə və s. ona bunu tam ki, dostu bu sifariş vermək istəyir. Siz onun üçün sılqanı göndərirsiniz, o adam o sılqadan keçir, siz də istəmir, EP-ndən qeydiyyatdan keçir, sadəcə o sılqa vasitəsilə, indi əvvəlki başı sılqa vasitəsilə alır məhsulu və siz də ona görə elə bil ki, siz almışsınız onu və bonus gəlir. Bu da üstünlükləridir, yəni yaddan çıxarmayın, çox maraqlı bir şeydir. Sonra 10% ondan alırıq. Bu Paluçi 5% assumo zarobotka privilegiono webmasterım. Yəni əgər webmaster gətirdiyinin qazandığından 5% siz əlavə qazanacaqsınız. Yəni o adam yəni tam ki mən kimisə gətirmişəmsə, onun qazancından da əlavə 5% o adam qazanacaq. Yəni indi belə deyək, həmin o ödədiyimiz 10 dollar aldığımız məhsulun qiyməti əslində 8 dollardır, belə deyək. Sadəcə 10 dollar qoyub ki, o satıcı hər dəfə istəyirsiniz belənci alın, istəyirsiniz qeydiyyatdan keçməyin, peyindən alın. Fərqi yoxdur. Yenə də oradan 2 dollar gedir AliExpress-ə. Paket gəlib çatanda təsdiqlənəndə. AliExpress-də o 2 dollardan tutalım ki, əgər kimsə gətiribsə, sılqasından gəlibsə, bu belənciyə, yəni müəyyən qədər məbləğ verir. Heç kimin cibinə girib pul götürmür. Yəni bir xeyrimizi fikirləş. Həmişə insan xeyrin fikirləşməlidir. Mən buradan qeydiyyatdan keçəndə mən heç xeyrim öz xeyrimi şəxsən fikirləşdim ki, çünki qəpik qəpik yığılsın qardaş. Burada nədir ki, axırda 10 dollar olsa, ona da mən nəsə sifariş verə bilərəm. Az pul deyil ki. Başa düşdünüz yəni. İkinci bir nəyi seçəcək bu. Bu Paluçidə 75 sent, 75 qəpik dollardan söhbət edir. Zakajdı patvejdonu privilegionu registrasiya EPN cashback. Əgər EPN cashback-dən qeydiyyatdan keçən hər adama görə 75 qəpik biz qazanacaq. Bir dəfə 75 qəpik qazanacaq. Qalan 75 qəpik qazanmayacaq cashback-dən. Sonra bu Paluçidə 75% atnaşıva profitə za privilegionu pozovatə za первые 30 дни после его регистрации до 80% последний пожизненно. Deməli nədir? Bu Paluçidə 75% atnaşıva profite za privitonova pozovata первые 30 dni 30 gün ərzində biz 80% yəni 75% toz qazanacaq posivu registrasiya iddia 80% posledni pozhizneno 80% pozhizneno və nümunəyə baxaq. Gəlin pasmatret nümunədir. Bizdə görək ki nə nümunəsi var və nə bizə başa salır ətraflı. Yəni düz burada sılqanı düzəltməmişdən əvvəl biz biləy də nədir, nə deyildi. Yox, elə belə dur elə. Hə gələ. Bir dəqiqə gələ düzəldim. Aha, nə deyir? Deməli belə çıxır ki, fikir ver. Bu linklər ki mən qoymuşam, bax fikir verin. Hansı ki linklər qoymuşam? Bu linklərdə fikir verin. Yəni biz deməli 80% yəni nəsə pul qazanacaq. Yəni fikir verin, yəni linklər vasitəsilə. Deməli aydın oldu. Aydın oldu nədir? İndi isə biz burada seçim eləməliyik. Deməli birinci növbədə burdan EPN standart. EPN standartı artıq mən düzəltmişəm. Eyni şeydir. Və EPN fix düzəldirəm. EPN fix seçdim. Bu biriti stranı çox kabinetə. Yəni hansını götürək, hara daxil olsun, Patnosko proqrama cashback-ə getsin. Sonra EPN cashback fix-ə getsin. Məsələn, tutam ki, seçdim mən EPN cashback fix seçmişəm və ad seçməliyəm. Ada görə də özüm çaşmayım. Yəni bu ad mənə lazımdır. Yəni başqa heç kimə lazım deyil. Bu ad mənə lazımdır ki, burada sılqaya baxanda bilim, nə sılqasıdır. Bax EPN nöqtə biz EPN standartına adını qoymuşam. Baxan kim biləm ki, bu sılqadır. Bunun üçün yaratmışam. Və sazda referanı sılqı vururam və bu bizdə burdan peretsə aha, deyəm dəqiq bir dənə vurum. Görək nə deyir. Burada перед созданием рефрана ссылку на данные оферы необходимо добавить. Ага, необходимо добавить площадку Delink. Ага, ты площадка Delink. Лазымды әлавелия. Ага, бұны хетсакурус келедим. Бір дәйгі ене.
Ha, the link yani daxil ola bura. The Plink Toys. The Plink hissələri fikir verin. Burada deməli 1, 2, 3, 3-dür. Burada deməli AliExpress seçmişik və The Plink. Deyir, bir dənə də plaşatka The Plink əlavə eləmək lazımdır. Amma burada sazdan niyə The Plink? Qoyum da adım qoyum ki test nümunə kimi bir dənə ataq görək nə göstərir. Aha, silka verməmişiksə alınmır. Bunu da qoyduqda fərq yoxdur, yəni alınmır. Bu bunu göstərmə metodlarıdır. Burada rasşireniyəri privici. Bu öz avtomatik düzəltməlidir. Axı bu söhbət ondan gedir. Ki bu avtomatik silkanı offer töz nə idi? Fix də səhv eləmişəm. Fix. Buradan da bir dənə düzəldək. Ha, append cashback fix. Burada da adım qoydum. Və sazda knopkasını. Bağışlayın, biraz ayrıldım. Deməli, nə səbəbidir burada? Deməli, burada o idi ki, deməli, cashback və sonra epin hara qoydu epin cashback plugin axırıncı düzəltdiyim nə idi epin standart prilojeniyası. Deməli, bu belənci seçdim. Yəni, fixi hələlik nəsə orada bug vardı, yəni hələ dəqiq düzəltməyiblərdi, yəni fixi. Ona görə indi eləmək olmur. Yəni, metod həmənki kimidir. Fikir verin. Epein cashback keçmək yezimdirilmir. Rozi kuş epeinə gündəlik yəni şeylərə görə. Fix nədir? Deməli, insan cashback-ə daxil olduqda bu variantdan onda 75 qəpik sən qazanırsın. Amma bu məsləhət görmürəm sizə. Bizə birinci standart məsləhət görürəm. Nəyə görə? Çünki kimi? Epein standart plugin. Hani bu Epein standart elədim. Sonra Epein telefon prilojeniyası elədim. Epein standartı seçirəm. İndi burada deməli Epein standart seçmişəm. Bax burada Patnoşka proqramma Epein cashback var. Maqazin Epein cashback var. Sonra browser rasşireniyası var. Mobil prilojeniya var. Mobil prilojeniyası və bax bu telefon prilojeniyası seçmişəm və Epein biz saytına daxil olmaq var. Burada deməli Epein biz saytına daxil olmağı artıq mən seçmişəm deyəsən. Deməli seçək burada deməli Epein biz saytına daxil olmaq və adını da yazıram burada. Epein saytından qeydiyyat və sazdat vururam. Gözləyirik və həmən bu gəlib düşür bura. Fikir verin. Epein.biz yəni saytına qeydiyyat. Buradan silkanlı vururuq və burada kod vstavki olur. Deməli nədir? Burada vstavdir, sulkuna da var. Yəni məhsula da silka qoya bilərik. Yəni əgər bizə lazımdırsa. Ondan əlavə kopya edə bilərik silkanı və yaxud da qısa formasını eləyib yerləşdirə bilərik. Yəni kopyaladıq və yaxud da elə qısa formasını da eləyə bilərik kopya. Tutalım ki bu formasın və elənci də yerləşdirə bilərik yəni. Qalan burada yəni bu ikinci hələ nəsə bu günləri elə alınmır düzəltmək. Amma silkalar işləyir onsuz da düzəldim. Prosta sizə bunun əsasında başa salın. Qalan hamısı asandır. Yəni hamısının əsasında eləmək olur. Başqa burada statistikaya daxil olduqda Option statistikada burada sizi göstərəcək gün ərzində nə qədər baxılıb, neçə dənə klik olunub və alış-veriş olubsa onu göstərəcəklər. Mən yəni çox da qoymuram, təzəlik üçün qoyuram deyənə. Ona görə burada yəni alış-veriş hələ
Kələkiyi yoxdur. Onun əlavə transaksiya söhbəti var. Burada baxdıqda görürsüz ki, transaksiya nədir? Yəni ödənişlər olan vaxtından söhbət edirəm. Moy profilə daxil olsanız, burada göstərəcək ki, balansda sizdə nə qədərdir, cəmi nə qədər referalınız var, nə qədər pul çıxarda bilərsiniz, nə qədər qalıb. Yenə də bu mötəzə içərisində olan təsdiqlənəndə çıxacaq o pul. Beləncə, yəni metodda mümkündür eləmək. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın, sosial şəbəkələrdə bölüşün videonu hələlik.